Hər kəsə salam. Bilirsiniz ki, Time 2021-ci ilin kitabı çap olunmuşdu, artıq bizlərə təhfil verilib və burada bəzi dəyişikliklər var və əlavələr olunub. Sizlə bir yerdə bu əlavə və dəyişikliklərə nəzər salaq. Və nəzərinizə çatdırım ki, 1-ci dərslə, yəni curriculum haqqında ümumi məlumatda Hər hansı bir dəyişiklik və əlavələr olmadığı üçün o dərsə yenidən e, videosunu çəkib yerləşdirmədim. Ona görə də ikinci dərsə e, baxaq. İkinci dərsdə dəyişikliklər və əlavələr var. E, Əvvəlcə e, baxaq ilk başdan e, nəzər salaq konstitusiyamıza. Bilirik ki, Azərbaycan Respublikasının konstitusiyası 1995-ci ilin 12 noyabrında qəbul olunmuşdur və bu 40 həmin bu konstitusiyanın 42-ci maddəsi təhsil qanunu adlanmışdı. Və ə, bilirsiniz ki, konstitusiya 5 bölmədən, 12 fəsildən, 158 maddədən ibarətdir. Davam eləyək. Ə, deməli, təhsil qanununa nələr daxil olunmuşdu? Təhsil qanununda hər bir vətəndaşın təhsil almaq hüququ var idi. Dövlət pulsuz icbari ümumi orta təhsil almaq hüququ ilə təmin edir. Təhsil sisteminə dövlət tərəfindən nəzarət edilir. Maddi vəziyyətən aslı olmayaraq istedadlı şəxslərin təhsili davam etməsinə dövlət zə, e, deməli zəmanət verir. Dövlət minimum təhsil standartlarını müəyyən edir. E, davam eləyək təhsil qanunundan. E, təhsil qanunundan nələr aiddir? Təhsilin formaları, təhsil alma formaları, e, daha sonra Ümumi təhsil sisteminin quruluşu, ümumi təhsilin proqram e, proqramı, yəni bu qruplumdur. Ümumi təhsilin təşkili və sərə digər e, deməli proseslər buraya daxildir ki, biz bunların hamısına nəzər salaq. Əvvəlcə danışaq e, deməli təhsilin formalarından. Azərbaycan Respublikasının Qanunun 12-ci maddəsinə görə ölkəmizdə e, hansı təhsil formaları tətbiq olunmuşdur? Bunlara nəzər salaq. Birinci danışa bilərik formal, sonra e, qeyri-formal və informal. Yəni təhsil formaları, təhsilin formaları deyiriksə, formal, informal və qeyri-formal. Nəzərinizə çatdırım ki, təhsil formaları ilə təhsil alma formalarını qarışdırmayın. E, təhsilin formaları başqadır, təhsil alma formaları isə başqadır. E, deməli, təhsilin formalarından dedik ki, formal. Formal təhsil nədir? Dövlət təhsil sənədinin verilməsi ilə başa çatan təhsil formasıdır. Bəs qeyri-formal təhsil nədir? Qeyri-formal təhsil müxtəlif kurslarda, dərnəklərdə və fərdi məşğərlərdə əldə edilən və dövlət təhsil sənədinin verilməsi ilə müşayiət olunmayan təhsilin formasıdır. Baxın, formal təhsildə dövlət sənədi verilir. Yəni təhsilin sonunda artıq təhsilimizi yekunlaşdırıb bitirdikdən sonra bizə hər hansısa bir dövlət sənədi verilir. Bu formal təhsildir. Yox, əgər bizə hər hansısa bir sənəd verilmirsə, bu kurs ola bilər, dərnəklər ola bilər, məşğələlər ola bilər. Bular aiddir qeyri-formal təhsilə. Bəs informal təhsil nədir? Informal təhsildə isə özünü təhsil yoludur. Yəni özün təhsil yolu ilə biliklərə yiyələnmək. Bu isə informal təhsilə aiddir. Yaxşı, baxaqın təhsil alma formalarına. Təslənmə formaları isə əyani, qiyabi, distant, sərbəz, buna həm də eks, e, deməli eksternat təhsil deyilir. Distanta isə məsafədən təhsil də deyilir. E, deməli, sərbəz təhsili nədir? Müxtəlif səbəblərdən ümumi təhsildən kənarda qalan şəxslərə təhsil almaq və ya təhsil alanə ümumi təhsilin hər hansı bir səviyyəsini vaxtından əvvəl bitirmək hüququ verən təhsil alma formasıdır. Bu sərbəz təhsildir. Deməli, dedik ki, təhsil formaları hansılar oldu? Formal, qeyri-formal və informal. Bəs təhsil alma formaları? Əyani, qiyabi, distant və sərbəst təhsil. Yaxşı. İndi danışaq təhsilin pillələri və səviyyələri haqqında. Diqqətinizə çatdırım ki, Time kitabında yalnız təhsilin səviyyələrini qeyd eləyiblər. Artıq pillələrini qeyd etməyiblər ə e, pillələri isə e, demək olar ki, əzbərdən bilirsiniz. Baxaq təhsilin pillələri. Bax, deyim sizə ki, e, ola bilsin imtahanına düşəcək bunlar. Təhsilin pilləsi geniş anlaşdı. Səviyyə isə təhsilin tərkibinə daxildir. Mən bunu əvvəlki izahlarımda da demişdim sizə. E, gəlin təhsilin pillələrinə baxaq hansılardı. Buraya məktəbə qədər, ümumi təhsil, peşə ixtisas təhsili, orta ixtisas təhsili və ali təhsil aid edilmişdi. Bilirdi ki, əvvəl göstərilmişdi ki, peşəy xəss təsirinin hər hansı bir səviyyəsi yox idi, amma artıq 3 səviyyəsi qeyd olunub. Gəlin indi bir-bir səviyyələrə baxaq. Məktəbə qədər pilləsinin səviyyələri 0-3 yaş və 3-5 yaşdır. Bir də məktəbə hazırlıq mərhələsidir. Məktəbə hazırlıq mərhələsi, daha doğrusu üzr istəyirəm, bu ümumi təhsilin pillələrinə aid olacaq. Deməli, məktəbə qədərən səviyyəsi oldu 0-3 yaş, 3-5 yaş. Bəs ümumi təhsildə nədir? Ümumi təhsildə isə deməli İbtidai təhsil bu 1-4-cü siniflərdir, ümumi orta təhsil 5-9-cu siniflərdir, tam orta təhsil 9-11-ci siniflərdir və məktəb hazırlığı isə bu 5 yaşa 5 yaş yəni məktəb hazırlığı 5 yaşa qədər 5 yaşında olan uşaqlar üçün daha sonra peşə ixtisas təhsil pilləsinin səviyyəsi ilkin peşə, texniki peşə və yüksək peşə səviyyələridir. Orta ixtisas təhsilinin səviyyəsi yoxdur. Ali təhsildə isə bakalavr, magistratura və doktorantura səviyyələri qeyd edilmişdir. İbtidai təhsil səviyyəsində Azərbaycan bölməsində 9 fən, rus bölməsində isə 11 fən keçirilir. Ümumi orta təhsildə isə 5-9-cu siniflərdə Deməli, ümumi orta təhsildə 17 fən, tam orta təhsildə isə 13 fən keçirilir. Daha sonra burada də, dəyişiklik olunmuşdu bir də ümumi təhsil prosesini, prosesinin iştirakçılarında. Yəni ümumi təhsil prosesinin iştirakçıları Əvvəlcə ə, deməli belə deyim sizə, qeyd olunurdu, təhsil alanlar, təhsil verənlər, valideynlər, bunları götürürdülər. İndi isə buna əlavələr olunub. Bura təsisçilər, təhsil alanlar, yəni uşaq və şagirdlər, ə, təhsil verənlər, bura pedaqoji işçilər aiddir. Ə, məsələn, laqopedlər olsun, praktik psixoloqlar, sosial pedaqoqlar, hansı ki, təhsil verənlər hamısı bu aiddir, pedaqoji işçilər təhsil verənlərin tərkibinə daha sonra tədrisə köməkçi heyət, bu tibbi xidmət işçiləri və digər işçilər ola bilər, valideynlər və ya digər qanuni nümayəndələr, sonra təhsil idarəetmə orqanları və bələdiyyələr və sonuncu isə ümumi təhsil müəssisəsi ilə təhsil sahəsində əməkdaşlıq edən digər fiziki və hüquqi şəxslər. Deməli, 7 dənə təhsil prosesinin iştirakçıları ə, qeyd edilibdi. Əlavələr var burada. E, nəzər salın və yadınızda saxlayın. Daha sonra danışaq ümumi təhsil məktəbində təhsil alanların və təhsil verənlərin, hətta valideynlərin hüquq və vəzifələrindən. Ümumiyyətlə mən sizə deyim, hüquq nədir, vəzifə nədir? Mən əgər nə isə istəyərək eləyirəmsə, istəsəm eləyərəm, istəsəm etmərəm. Bu mənim hüququmdur. Məsələn, Mən istəyirəm ki, tədris dilimi ingilis dilində seçim. Bu mənim hüququmdur, seçə bilərəm. Sərbəst öz dilimi seçə bilərəm. Bəs vəzifəm nədir? Vəzifə isə mənim qarşıma qoyulan bir məsələdir ki, mən bunu eləməliyəm, məcburidir. Yəni bunu məndən tələb eləyirlər, mən də bunu eləməliyəm. Bu da vəzifədir. Yaxşı, dedik ki, təhsil alanın, təhsil verənin və valideynin hüquq və vəzifələri haqqında danışacağıq. Əvvəlcə danışaq təhsil alanların hüquq və vəzifələrindən. Deməli, təhsil alanların hüquq və vəzifələrində təhsilnamanın hüquqları hansılardır? Təhsil alacağı ümumi təhsil məktəbinin tədris dilini, təhsilin təməyülünü, sinifdən kənar məşğuliyyəti sərbəst seçmək, daha sonra dövlət təhsil standartlarına uyğun keyfiyyətli təhsil almaq Ümummütəsil məktəbinin mövcud infrastrukturundan, yəni laboratoriyadan, emalatxana, kitabxana, idman qurğularından istifadə etmək, dövlət və bələdiyyə müəssisələrində dərsliklərə pulsuz təmin olunmaq. Yəni bunları tam olaraq saymağa ehtiyac yoxdur. Artıq bildiniz ki, hüquq nədir? Hüquq odur ki, mən nə isə istəyirəm, edim. Bu mənim hüququmdur. Yəni Bax, məktəbdə olan laboratoriyadan istifadə etmək hüququm var. Əmanətxanaya, kitabxana, idman zallarına istifadə etmək hüququm var. İstədiyim tədris dilini seçmək hüququm var. Bax, bunlar təhsil alanların hüquqlarına aiddir. Daha sonra təhsil alanların vəzifələri nələrdir? Onlara baxaq. Təhsil alanların deməli vəzifələrində isə ayd olunur. Pedaqoji işçilərin şərəf və layaqətinə hörmətlə yanaşmaq, dövlət, cəmiyyət, ailə və özü qarşısında məsuliyyətin dərk etmək, öz məktəb yoldaşları ilə təhsildə əməkdaşlıq etmək, sağlam həyat tərzi keçirmək bunlar da aiddir təhsil alanların vəzifələrinə. Yəni bunlardan tələb olunur və yerinə yetirməlidilər. Daha sonra danışaq təhsil verənlərin hüquq və vəzifələrindən təhsil verənlərin hüquqları hansılardı? Məsələn, normal və təhlükəsiz iş şəraitilə təmin olunmaq, təhsil prosesinin təşkili və idarə olunmasında iştirak etmək, tədris formasını, metodlarını və vasitəsini sərbəst seçmək, şərəf və layaqətinə hörmətlə yanaşılmasını təmin etmək ixtisasını artırmaq, staj keçmək, yeni ixtisə salmaq bunlar da təhsil verənlərin hüquqlarına aiddir. Bəs təhsil verənlərin vəzifələrinə nələr aiddir? Məsələn, belə deyək, təhsil alanlarda bu vəzifələr hansıları olacaq? Deməli, ixtisasını artırmaq, qabaqcıl pedaqoji təcrübələr, nə isə öyrənmək bunlar aid oldu. Iı, hüquqlara. Vəzifə isə artıq müəllimdən tələb olunanlardır. Məsələn, müəllim 21-ci əsrin tələblərinə cavab verməlidir. İnformasiya kommunikasiya texnologiyalarından istifadə etməyi bacarmalıdır. Etik davranış qaydalarına, pedaqoji etika və əxlaq normalarına riayət etməlidir. Ə, sonra sinifdən xaric və silməktəbdən kənar tədbirlər keçirmək, Ə, məktəb rəhbərliyi, məktəb psixoloqu təhsil alanların təlimi və inkişafı ilə bağlı məsləhətləşmə məsləhətlə məsləhətləşmələr aparmaq, yəni e, belə deyək, psixoloqla e, və məktəb rəhbərliyi ilə təhsil alanlar barəsində məsləhətlər aparmalıdır. Bu da müəllimlərin vəzifələrinə aid oldu. Valideynlərin e, hüquq və vəzifələrindən danışsaq, valideynlərin məsələn hüquqlarına hansılar aiddir? Yetkinlik yaşına çatmayan övladların E, bular üçün deməli təhsil tərbiyə müəssisələrini seçmək hüquqları var. Sonra tədris prosesinin təşkili, tədrisin keyfiyyəti, övladlarının e, dərsə davamiyyəti, təhsilə marağı və davranışı haqqında məlumatlar almaq hüquqları var. Bəs onların vəzifələrinə nə ləhaiyyətdi? deməli övladlarını erkən yaşlarında fiziki, əxlaqi və intellektual inkişafa şərait yaradılması, onların icbari ümumi orta təhsil almasının təmin olunması və mənəvi yetkinlik üçün məsuliyyət daşımaq bu valideynin vəzifəsidir. Məktəb kollektivi ilə əməkdaşlıq etmək, ümumi təhsil müəssisəsinin daxili nizam qaydalarına riayət etmək, işgüzar nifuzunu qorumaq Ə, qanunda nəzərdə tutulmuş digər vəzifələri yerinə yetirmək və sarrayə digər hüquqları da ə, bunlar da aiddir valideynlərin hüquqlarına. Daha sonra burada pedaqoji fəaliyyətlə məşğul olmaq, dövlət ümumi təhsil məktəblərində təhsil verənlərin sertifikatlaşdırılması, bunlar isə artıq ə, ə, əvvəlki dərslərdə izah etmişdim. Heç bir dəyişiklik yoxdu. Dəyişiklik olanları, əlavə olanları isə qeyd elədim.